Adım Elmirdir, Elmir Lətifov. Hal-hazırda Paşa Bankda UX UI dizayner olarak çalışıram. Hər hansı bir rəqəmsal məhsulun istifadəçisinə sürətli və faydalı interfeys təqdim edir və bunun üçün bu yolda bütün lazım olan addımları atır, belə deyək, araşdırmasından tutmuş dizayn mərhələsinə qədər. Sırf texnika olaraq o hardware dedikdə bir kompüter bəsdir. Hətta okeydir, uzaq başı bir də yanında monitor qoya bilərsiniz ki, daha rahat olsun. Və belə deyim, kompüterin texniki parametrləri də o qədər, yəni bu peşə özü texniki parametrlərə qarşı tələbkar deyil. Sadəcə sizə yaxşı display lazımdır və s. Və yaxşı internet, çünki istifadə edilən proqramlar və metodikalar hamısı təbii ki, internet üzərində qurulub. Soft olaraq nəzərdə tutursunuzsa, şəxsi keyfiyyətlər falan, sadəcə olaraq burada mən buna bir peşə və yaxud da peşələr toplusu kimi baxıram. Və UX, UI designerdə rus dilində deyirlər, любознательность, curiosity, prosesi və yaxud da hansısa bir nəyisə öyrənmək istəyi və hər şeyə maraq olmalıdır deyə düşünürəm. Yəni, UX, UI designeri sabah hər hansı bir başqa interfeysə dəxli olmayan, internetə, digital aləmə bir dəxli olmayan bir yerə də, bir prosesi düzənləməyə də aparsan, qoysan, orada da baş çıxartmalıdır deyə bu şəxsi keyfiyyətlər köməyi ilə. Birincisi, burada qrafik və art tərəflə bərabər mühəndislik tərəfini də işə salmalı olursan, çünki ikisi də balanslı olmalıdır. Gözəl bir yanda, faydalı və sürətli digər yanda. Onlar bir-birin balanslaşdırmalıdır. Və yaxşı interfeys gözəl interfeys deyil də, bu bütün bizim dizaynerlərin bir qanunudur ki, yaxşı interfeys gözəl olan deyil, rahat və sürətli və məhsuldar olandır. Digər tərəfdən isə mənim üçün şəxsən bir qapıdır ki, müxtəlif sahələrə və istiqamətlərə onlarla tanış olun. Çünki hər bir məhsul düzəldəndə istər-istəməz o məhsulun arxasında duran texnologiya ilə, biznes sahəsi ilə tanış olmalı olursan. Çünki sən düzəltdiyi məhsulu tanımalısan, bilməlisən. Bu mənə çox maraqlı gəlir. Yaxşıdır və yaxşıya doğru gedir kimi qiymətləndirirəm. Xüsusən də qlobalda, Azərbaycanda təbii ki, daha sürətlən bu yaxşıya doğru gedir. Ona görə ki, təəssüf ki, bundan öncə web dizaynın dəyərini çox da anlamırdılar, amma sürətlən anlamağa başlamış. 10 üzərindən 10 qiymətləndirərdim. Ona görə ki, təbii ki, dizayn ediləndən sonra bu tətbiqdir və yaxud da web saytdır, bunlar hazırlanmalıdır. Və bu, məhsulun özünün hazırlanma prosesləri rəndələndiyinə görə get-gedə və sürətləndiyinə görə daha çox kəmiyyət olaraq tətbiq və saytlara ehtiyac duyulur, çünki artıq imkanlar genişdir, sürətlən edə bilirsən bunu. Və kəmiyyət də axırda gətirib keyfiyyətə çıxardır ki, daha yaxşı rival olur konkurensiya və daha yaxşı dizaynlara ehtiyac olur, daha yaxşı interfeyslərə, yeni eksperimentlərə ehtiyac olur. Ona görə də UX, UI dizaynerin həmişə işi olacaq və tələbat olacaq buna. Və buna heç bir AI, nə bilim, neuro, intellekt, maniyyətçilik törədə bilməyəcək deyə düşünürəm. Yaxşı UX, UI dizayner olmaq üçün düşünürəm ki, biraz incəsənət ruhlu olmaq lazımdır, çünki bunun UI tərəfi var. Biraz mühəndis olmaq lazımdır, çünki bunun alqoritm filan düşünmək tərəfi var. Çünki sən UX flow düşünəndə istər-istəməz biraz mühəndisliyə gedirsən. Biraz burada artıq proqramçını da düşünməli olursan ona görə. Və bunların ikisini cəmləsək həmin qədər biraz da empat olmalıdır. Sən düzəltdiyin interfeys insan üçündür, insan bunu istifadə edir. Sən onu araşdırıb, insanı araşdırıb bunu düzəltməlisən və insanın nəyə tələbatı olduğunu bilməlisən. Bunun üçün sən empatiya qurmalısan, insanlarla işləməlisən, özünü istifadəçinin yerinə qoya bilməlisən yeri gələndə. Bu üçü kifayət edir və bunların üstünə biraz da o duz kimi töksək, hər şeyi öyrənmək istəyini. Dizayner yox, sahələri deyim. Mən belə bölüşdürürəm. UI design, UX dizaynın bir parçasıdır əslində. Çünki UX, user experience, istifadəçinin ümumi təcrübəsidir. Və bura qeyri UI ilə bərabər, yəni o proseslə, usability filan bununla bərabər
UI da daxildir. Qrafik tərəfi, gözəllik tərəfi və səliqə tərəfi. Dizayner əgər təkcə UI ilə məşğul olursa, bunun təkcə UX ilə məşğul olan dizaynerdən fərqi nədir? UI dizaynerlər adətən daha incə sənət ruhu olur, bəlkə də qrafik dizaynla gəlmiş dizaynerlər olur və onlar daha çox fokuslarını istər-istəməz bəlkə də yönləndirirlər məhz o gözəllik və səliqə tərəfinə. Rənglərlə işləmək, tipoqrafika ilə işləmək və s. UX dizayner təbii ki, bu tərəfdən də etməlidir, bacarmalıdır və edir də. Amma oradan UI-yi çıxsaq, nə qalır? Bu, istifadəçinin flowsunu, belə deyim də, istifadə axışını düzəltmək üçün mühəndislik qabiliyyəti qalır. Qalır istifadəçiləri araşdırmaq, düzəltdiyin interfeysi test eləmək və s. bunun kimi mühəndislik və psixologiya bacarıları tələb edən hissə qalır. Məncə Figma. Nəyə görə? Ona görə ki, Figma sadəcə olaraq bir software deyil, o həm də frameworkdür ki, bütün ekosistem. Kifayət qədər pluginləri var, kifayət qədər rahat orada işləyə bilirsən və ən əsası da collaboration qura bilirsən digər əməkdaşlarla və ümumiyyətlə hər kəslə. Hətta yəni onlayn şəkildə girib bir-birinizin mouse-larını belə izləyə bilirsiniz, orada yazışa bilirsiniz. Çox interaktivdir bu baxımdan. Buna görə Figma-nı mən seçərdim və düzdür, çoxdandır XD və ya Sketch-lə, son update-ləri ilə tanış deyiləm. Bəlkə də artıq nələrsə, hansısa addımlar atırlar bu sahədə Figma-ya çatmaq üçün, amma inanmıram ki, çox rahat çatsınlar Figma-ya.